Biz indi 5-ci bayıl, Əli Nəzmi küçəsi. Burada bir sürüşmə təhlükəsi var. Demək, bura 5-ci bayıl Əli Nəzmi küçəsi gedir. 5-ci bayıl sağın üstü deyirlər bura. Məsələn, 5-ci bayıl sağ var, 5-ci bayıl sol var, 6-cı bayıl var. Bura 5-ci bayıl sağın üstü gedir. Əli Nəzmi küçəsi 2A, 1A ünvanlardır. 93-cü ildən, 94-cü ildən burada yaşayış var. Burada da bayılda müxtəlif yerlər var. Məsələn, bura dağ deyirlər. Ondan sonra var o tərəfdə Teleqüllənin altı Cənub dərə. Problem həmişə o Cənub dərədə olur. Buradan haradasa bir 700 metr kənardadır. Mənim göstərdiyim istiqamətdə. Bura qayanın üstüdür. Məsələn, bizim memarlar, hamısı bu işlə məşğul torpaqşünaslar, hamısı bilirlər ki, mütəxəssislərimiz, bura qayanın üstüdür. Bura nəinki bayılda, Bakı şəhərində sürüşmə təhlükəsi olmayan yeganə yerdir. Bakı şəhərində deyərəm. Neçə kilometrlərindən, bəlkə də bilinmir, neçə kilometr dərinliyində bura daşdır, qayadır. Burada cəmat vaxtı ilə fundamentsiz, bir növrəsiz ev tikib. Yəni, 5-ci bayıl dağ deyilir bura. Məsələn, mən sizə bir şiir görsədim. Bu, məsələn, bu şeytan çarxı dediyimiz o çarxla üzbəz olan istiqamətdir bura. Ondan sonra o sarı nava soykanı görsünüz. Yeni tikili. Yeni tikili. Məsələn, orayla bizim aramız havandan 200 metr yoxdur. Yəni, orada mütəxəssislər evlər tikirlər, bu yeni tikintilərdir. Bura sürüşmə zonası olsa, burada belə işlər getməz. Bura 5-ci bayıl sağ Əli Nəzmi küçəsi dağ deyilir. Qəti burada sürüşmə təhlükəsi yoxdur, çox etibarlı yerdir. Yəni, kommunal xidmətlər də ki, burada yüksək səviyyədir. Qazlı, sulu, ışıqdır. 24 saat hər yer burada təchizat olunub, hər bir kommunal xidmətlə. Heç bir problem yoxdur burada. Əhali də narahat deyil, heç bir xəbərdarlıq da olunmuyub. Sadəcə orada Teleqüllənin altında bilmirəm, mənəsə bağlı bir problem olmuşdu. Onu da yüksək instansiyalar gəldilər, baxdılar, öz proqnozlarını qoydular, lazımı tədbirləri gördülər, müvafiq tədbirləri. İndi də nəsə yəqin ki, sakinlər üçün də bir şey fikirləşəcəklər. Burada heç bir şey yoxdur. Hər hansı bir xəbərdarlıq olubdur sizə? Xeyr, heç var. O tərəflərə buraya yana heç nə deyilmiş. Yəni, qoşluqda o ərazilə xəbər olmaması? Xeyr. O da biz ardı 200-300 metr aralıqda. Bizə yaxın yer deyil. Nə zamanda burada yaşayır? Hacı bir 10 il olar. Torpağı ölkədə alınmasın? Torpağı ölkədə alınmasın? Buranın torpağı bələdiyyədən alınmasın? Bələdiyyədən alınmasın? Tikiləcək deyilir, cəkdən alınmasın? Thank you.